Mən ki zülmət gecələrdə azı bitmiş kimiyəm. Öz yanımdan da gözüm görməyib ötmüş kimiyəm. Necə dərin yara vursan da mənə ağrısı yox. Yaramı özgə öpüşlərlə keyitmiş kimiyəm. Demə buzdur ürəyin, məndə ürəkdən yox əsər. Onu bir isti xəyanətdə əritmiş kimiyəm. Nəfəsimdə daha əvvəlki odu axtarma, baxma yanındayam, amma elə getmiş kimiyəm. Əbədi musiqi yox, mən də sənin ömründə qəmli bir mahnı idim ki, daha bitmiş kimiyəm. Olduğundan ki, böyük zənn eləmişdim səni mən, ondan ötürü sənə dünyanı dar etmiş kimiyəm. Söyləmə dərdini fəhmi, bilirəm hər şeyi mən. Deməmişdən elə zənn eylə, eşitmiş kimiyəm.